Hər vaxtınız xeyir olsun əziz abituriyentlər. Ümid edirəm ki, işləriniz, səhhətiniz qaydasındadır. Ümid edirəm ki, yay tətili sizin üçün istirahət dolu keçibdir və yeni hazırlıq mövsümünə tam hazırsınız. Uzun müddət sonra xoş gördük sizləri. Mən fasilə vermişdim çünki blok imtahanımız var idi, istirahət lazım idi və düşünürəm ki, artıq başlamağın tam zamanıdır. Başlamışkən bu ilki planım odur ki, bütün qaydalara, testlərə toxunum, hər biri üçün video çəkim və eyni zamanda listening, reading, writing istiqamətində də sizə video çəkib kanala kifayət qədər resurs yüklüyüm. Və bu kanal elə bir kanal olsun ki, artıq hər hansı bir səbəbdən repetitorla hazırlaşmayan, self-study edən, istənilən kəs üçün kifayət edəcək bir kanal olsun. Mənim burada köməyə ehtiyacım olacaq, sizin rəylərinizə ehtiyacım olacaq ki, mən sizin ehtiyaclarınızı bilim, o istiqamətdə daha düzgün istiqamət sizin üçün faydalı kontent yarada bilim. Qayda olaraq Nərgiz Nəcəfin kitabını istifadə etməyi düşünürəm başlanğıc olaraq. Çünki ilkin mövzular kifayət qədər yaxşı verilibdir burada. Abituriyent səviyyəsində sadə, konkret və test işləməyə yönəlimli bir kitabdır. Yəni, ümumi qrammatika izah eləməyibdir, amma testə düşəcək qrammatikaları izah edibdir. Ona görə bu kitabı sizə tövsiyə edirəm mən. Sonraki mövzulara harda ki, bu tam deyil, dolğun deyil və yaxud da ki, bu kitabda yoxdur, onları öz konspektimdən və yaxud da başqa kitablardan mən sizə izah edəcəm. Test olaraq dimin topullarını işlədəcəm. Əgər istədiyiniz bir kitab varsa, test varsa, mövzu sınağı və ya başqa bir şey varsa, zəhmət olmasa deyərsiniz, onlara da toxunacam. Burası reading, writing və listening üçün isə əlavə materiallardan istifadə edəcəyik. Bir də bunu vurğulayım. Qayda və test paralel gedəcək. Üzr istəyirəm səsimə görə. Mən istəyirəm ki, siz də bu şəkildə gedəsiniz. Qaydanı oxuyandan sonra birbaşa gedib test işləmənizi istəyəcəm. Çünki o zaman bu daha effektiv olur və qaydalar sizin yadınıza daha yaxşı qalacaqdır. Düşünürəm ki, deyəcəklərim bu qədər. Gəlin vaxt itirmədən başlayaq. İlk mövzumuz isimdir. İsim bizim Azərbaycan dilindən də bildiyimiz qarşılığı olan bir mövzu olduğu üçün o qədər çətinlik çəkmirik. Sadəcə çətinlik çəkdiyimiz nüans nədir? Kitab dəftərdən uzun müddət ayrı qalandan sonra birbaşa gəlib isimlə qarşılaşırıq. İsmin də bir neçə kateqoriyası var ki, bizə qarışıq gəlir. Sayılmadı, təkdir, cəmdir, yiyəlik halı, elə düzəldi, belə düzəldi. Bu kimi şeylər sizə yorucu gələ bilər. Amma özünüzə vaxt tanıyın. Adaptasiya olandan sonra görəcəksiniz ki, əslində siz düşündüyünüz qədər çətin bir şey yoxdur burada. Ön yarğılarımızı kənara qoyuruq. Müəllimə öyrənə bilmirəm, yadımda qalmır, mənlik deyil kimi şeyləri kənarda qoyuruq. Öyrənən heç kimin sizdən artıq heç bir tərəfi yoxdur. Bəzilərimizin daha çox səy göstərməsi gərəkir. Bu da normal bir şeylərdir. İsim əşyanın adını bildirən, şəxsin əşyanı və ya yerin adını bildirən nitq hissəsidir. İngilis dilində who, what, kim və nə sualına cavab verir. Morfoloji quruluşundan başlayacağıq. 3 cür kateqoriyamız var burada. Simple nouns, sadə isimlərimiz, derivative nouns, düzəltmə isimlərimiz və compound nouns, mürəkkəb isimlərimiz. Bunların hər birinə aralıqda toxunacağıq. Mənim sizdən tələbim odur ki, terminləri əzbər biləsiniz. Yəni, testin başlığı ingilis dilindədir. Sən simple və derivative ayıra bilmirsənsə, nəticən düzgün olmayacaqdır. Simple nouns o isimlərdir ki, bir kökdən ibarətdir. Burada başqa bir kök və şəkilçi yoxdur. Hərf sayının söhbət getmir burada. Söz istənilən sayda hərf ola bilər, hərfdən ibarət ola bilər. Town, X, mistake. Əsas odur ki, bir kökü olsun. Düzəltmə isimlərimiz isə kökdən və söz düzəldici şəkilçidən ibarətdir. Söz düzəldici şəkilçilər ingilis dilində 2 cürdür. Suffikslər və prefikslər. Prefiks Azərbaycan dilində yoxdur. Prefiks nədir? Ön şəkilçi, yəni sözün önünə artırılır. Prefikslərimiz bir nitq hissəsindən başqa bir nitq hissəsinə aid olan sözü düzəltmir. Sadəcə sözün mənasını dəyişir. Əsasən antonimlik artırır, amma başqa mənalar da əlavə edə bilər. Suffikslər isə odur ki, sözün sonuna artırılır. Son şəkilçilərdir bunlar və bir nitq hissəsindən başqa bir nitq hissəsi düzəldə bilər. Eyni nitq hissəsinin daxilində də yeni söz yarada bilər, söhbəti yox, amma yeni bir nitq hissəsindən başqa bir nitq hissəsi düzəldə bilər. Prefiks və suffiksin 2 əsas fərqi var. Burada bizə cədvəl şəklində veribdir. Birinci suffiksləri veribdir. Sonra da 4 dənə prefiks veribdir. Əlbəttə ki, bu hamısı deyil. Belə etdim ki, əgər kitabınız yoxdursa, ekran şəkli çəkə bilərsiniz. Bu şəkilçilərin hamısı deyil.
ən produktiv olanları seçib, testlərdə ən çox işlənənləri, sizin qarşınızda ən çox çıxma ehtimalı olanları bura əlavə eləyibdir. Bunları bir-bir əzbərləməniz təbii ki, asan olmayacaq. Mənim sizə tövsiyəm nədir? Hər suffiksə, prefiksə aid bir-iki nümunə yadınızda saxlayın. Bu zaman bir var who-du fikirləşən, bir də var ki, neighborhood yadına düşdü. Bu idi, isim düzəldən suffiks idi, bla bla bla. Artıq özünüzü sudan quruya çıxarda biləcəksiniz. Bu mənada bir-iki nümunə yadınızda saxlamanız tövsiyəmdir. Və qaydalarda olan sözlər əsasən testlərdə olan sözləri seçib yazıbdır bura. Ona görə bu sözləri təbii ki, sinif lüğətini öyrənəcəksiniz, o ayrı. Bir-bir unit sinif lüğətlərini öyrənin. Buna heç şübhəsizdir. Burada yəni müzakirəyə açıq belə deyil. Amma bu qaydalarda düşən sözləri də bilmədiklərinizi ən azından lüğətdən baxın, tərcüməsinin qarşısına yazın. Testin üzərində də belə eləyin. Testə çıxdı 5 variantda bir neçə söz verilibdir. Hamısının bilmədiklərinizin tərcüməsini yazın. Bu testdə 10 söz yazacaqsınızsa, biraz keçib o birisi testdə artıq 5 söz yazacaqsınız. Çünki yuxarıdakı sözləri bildiniz. Əzbərləməsəz belə yazın. Çünki bu sizin göz yaddaşınızda, əl yaddaşınızda qalacaq. Bir dəfə təkrar üstündən gedəndə yadınıza düşəcək. Bu şəkildə öyrənəcəksiniz. Tamam mı? Tənbəllik olmaz. Bir şey sevmirəm, tənbəllik. Onun heç bir bəhanəsi yoxdur. Burada şəkilçilərin qarşısında ulduz işarələri qoyubdur. Çünki onunla bağlı toxunulmalı məqamlar var. O qeydləri də burada aşağıda bizə vurğulayıbdır. Qeyd biri artıq mən sizə dedim. Bu prefiks və suffikslərin fərqi idi. Baxın burada happy, happiness. Bu ne suffiksdir? Sözün sonuna artırılıbdır. Sifətdən isim düzəldibdir. Happiness, unhappiness. Bu da prefiksdir. Sözün önünə artırılıbdır. Amma artıq yeni nitq səsi yaratmayıbdır. Yeni nitq səsindəki söz yaratmayıbdır. Eyni olduğu kimi saxlayıbdır. İkinci qeydimizə baxırıq. Ship. Biz bilirik ki, ship'i əminəm ki, çoxunuz bilirsiniz. Həmçinin gəmi mənasını daşıyan müstəqil sözdür. Bu müstəqil söz kimi mürəkkəb söz də yarada bilər. Burada 4 sözümüz var. Spaceship, battleship, warship və steamship. Bu sözlər istisnadır. Bunlar mürəkkəbdir. Yerdə qalan ship'i hansı sözün tərkibində görsəniz, bilin ki, düzəltmə sözdür. Tamam mı? Üçüncü qeydimizə baxırıq. ER şəkilçisi həm təkcə isim düzəltmir, həmçinin sifət və zərfi müqayisə dərəcəsində düzəldir. Sifət və zərf mövzusunu keçində buna toxunacağıq. Onların 3 dərəcəsi var. Biri də müqayisə dərəcəsidir. Onun düzəlmə üsullarından biri də ER şəkilçisidir. Bu zaman yeni söz düzəlmir. Sadəcə dərəcəsi dəyişir sifətin və ya zərfin. İndi nümunəmizə baxaq. Düzəltmə isim kimi. Baxın. Worker, work, işləmək, worker, işçi. Dance, rəqs etmək, dansa, rəqs. Artıq yeni nitq səsi, yeni söz yaratdıq biz, düzdürmü? Amma burada baxsaq, small, kiçik, small-ə daha kiçik. Bizim yeni sözümüz yaranmadı. Sadəcə dərəcəsi dəyişdi. Bir də bəzi sözlər var ki, sözün sonu ER-la bitir, amma bunlar sadə sözlərdir. Number, matter, member, winter. Görürsünüzmü? Sözün wind deyə söz kökü yoxdur. Winter elə birbaşa sözün köküdür. Bunlar sadə isimlərdir. Sözün sonluğu sizi çaşdırmasın. ING şəkilçimiz var. Bu ING şəkilçisi ən produktiv şəkilçilərdən biridir. Həm isim düzəldir, həm sifət düzəldir, həm fe'li sifət düzəldir, həm də sadə sözün sonluğu da ola bilər. Düzəltmə isim kimi baxın, begin, beginning. Sifət kimi interest, interesting. Davam edici zaman participle kimi play, playing. Həmçinin sonra öyrənəcək gerund da düzəldir bu. Onu burada vurğulamayıbdır. Sözün tərkib hissəsi də ola bilər. Evening, ceiling. Yəni baxın, seal deyə söz kökü yoxdur. Bu ceiling bütövdür. Even deyə söz kökü var, amma o başqa sözdür. Yəni evening-dən düzəlməyibdir. Aha, 5-ci qeydimizə baxırıq. Why təkcə isim düzəldən şəkilçi deyil, həmçinin sifətdə düzəldir və kifayət qədər produktiv sifət düzəldən şəkilçidir. Discover, kəşf etmək, discovery, kəşf. Yeni sözümüz yarandı. Sun, günəş, sunny, günəşli yeni sözümüz yarandı. 6-cı qeydimizə baxırıq. Aşağıdakı sözlər ment ilə bitsələr də sadə isimlərdir. Moment, monument, document, parliament, element, cement, instrument. 7 dənə söz. Bunu yadınıza saxlaya bilərsiniz deyə düşünürəm. Bu sözlər sadədir.
Baxmayaraq ki, hərf çoxluğu bəzən sizi çaşdıra bilər. Bir də bəzən olur, bunu burada vurğulayım, adama baxırsan ki, bu söz sadədirmi, mürəkkəbdirmi? Çünki sözün sonunda tutaq ki, bu şəkilçini görsən, tradition. Bunu vurğulayım. Yazsa əgər, okay, tradition. Burada biz bunu öyrənmişik ki, bu şın şəkilçidir, düzdürmü? Tradi deyə bir söz kökü yoxdur ingilis dilində. Bu latın mənşəli sözdür. Bəli, latın dilində düzəltmə sözdür. Amma ingilis dilində sadə söz olaraq qəbul olunur. Bu kimi şeylər sizi çaşdırmasın. Ən çox işlənənləri artıq cədvəldə və yaxud da başqa burada veribdirmi əlavə cədvəldə? Yox, elə bunun içində sizə veribdir ən çox işlənənləri, tamam mı? Information, inform, imagine, compose, combine. Baxın, bunlardan yeni sözlərimiz yaranıbdır. Getdik, burada bir neçə şey də vurğulayacağım sizə. Məsələn, burada TH var. Bu sadəcə isim düzəldən şəkilçi deyil. Həmçinin miqdar sayından sıra sayı düzəldən şəkilçidir. Bu sayın da şəkilçisidir. Burada qeyd etmişəm. For miqdar sayıdır 4. Fourth artıq oldu. Sıra sayı 4-cü deməkdir. Bir də burada kifayət qədər məhsuldar bir şəkilçimiz var. AL. Burada sifət düzəldən şəkilçimizdir həmçinin. Məsələn, nature, natural, culture, cultural, nation, national. Bu kimi sözlərdə də sifət düzəldə bilir. Qeyd etdiyim kimi şəkilçi çoxdur, amma ən çox işlənənləri sizin üçün vurğulayıbdır. Gedirik mürəkkəb ismə. Mürəkkəb isimlərimiz 3-cü bölməmiz isə mürəkkəb isimlərdir. Compound nouns, 2 və daha çoxu söz kökünün birləşməsi ilə yaranır. Bu köklər bitişiklə yazıla bilər, defislə də yazıla bilər, ayrı da yazıla bilirlər. Gəldik növbəti ismin növbəti xarakteristikasını öyrənməyə. Burada söhbət ümumi və xüsusi isimlərdən gedəcək. Proper nouns, common nouns. Bu proper və common nouns Azərbaycan dilindən də bildiyimiz kimidir, eyni şeydir. Xüsusi isimlər nədir? Əşyanı fərqləndirmək üçün və ya şəxsi yeri fərqləndirmək üçün ona verilmiş xüsusi adlardır. Və bu xüsusi adlar böyüklə yazılır. Azərbaycan dilində də, ingilis dilində də. Ümumi isim nədir? Bütöv bir sinifə aid əşyanı şəxsi yeri anlayışı bildirir. Burada artıq fərqləndirməkdən söhbət getmir. Xüsusi isimlər, gəlin cədvələ baxaq, həmişə böyüklə yazılır, qeyd etdik. Ümumi isimlər həmişə kiçiklə yazılır. Xüsusilər cəmlənə bilmir qeyd edibdir və burada bir haşiyə çıxıbdır ki, əgər xüsusi isim, insan adı, soyadı olaraq bütöv bir ailəni ifadə edirsə, bir var Pərvin Lətifova, bir də var Lətifovlar ailəsi. Əgər ailəni bildirirsə, burada o cəmlənə bilər. The Nixons, gördünüzmü? Həmçinin normal halda xüsusi isim artikl qəbul etmir. Amma eyni söhbət gedən halda o müəyyənli artiklda qəbul edə bilir. Ümumi isimlər cəmdə işlənir, artikl qəbul edir, qarşısında rəqəm işlənə bilir. Burada da yazıb, xüsusi ismin qarşısına rəqəm işlənmir yazıb. Bəli, işlənmir, amma işlənə də bilər. İstisna var. Məsələn, yox, bu xüsusi isimdə deyildi, üzr istəyirəm, salim isimlə vurğulayacağım. Burada nəyi vurğulamaq istəyirəm, mən sizə kitabda qeyd etməyibdir. Biz Azərbaycan dilində deyirik, bu torpaq nə Füzulilər, nə Nizamilər yetiribdir. Yəni, vurğulamaq istədiyimiz şey odur ki, Azərbaycanda Nizami kimi, Füzuli kimi çoxlu dahi şairlərimiz var, düzdürmü? Bu şey eləcə də ingilis dili üçün də keçərlidir. Yəni, burada Şekspirlərdən söhbət gedirsə, Şekspir kimi yazıçılardan söhbət gedirsə, biz onu cəmləyə bilərik. Eyni zamanda da He's a Shakespeare deyə bilirik. Bu nə zaman mümkündür? Onun Shakespeare kimi dahi bir yazıcı olduğunu vurğulamaq istəyirəmsə, onu hər hansı bir məşhurla müqayisə edirəmsə, yəni tutaq ki, o bir Michael Jackson'dır deyirəmsə, he's a Michael. Yəni bunun Michael kimi tanınmış, istedadlı bir müğənni olduğunu vurğulamağa çalışıram. Onun Michael olduğunu yox, Michael'la müqayisəsini vurğulayıram. Tamam mı? O zaman bu halda qeyri-müəyyənli artiklda qəbul edə bilər. Ümumi isimlər öz növbəsində sayılan və sayıla bilməyənlərə bölünür. Sayıla bilməyənlər uncountable nouns. Bunların da müqayisəli cədvəlinə baxaq. Sayıla bildiyim ismi həm təkdə, həm cəmdə işlədə bilirəm. Saya bilmədiyim isə ancaq təkdə işlədə bilərəm. Saya bildiyim təkdədirsə artikl qəbul edəcək. Qeyri-müəyyənli artiklından gedir söhbət. Bunu artikl mövzusuna daha geniş toxunacağıq. Sayıla bilməyən isim isə qeyri-müəyyənli artikl qəbul etmir. Eləcə də ana da əvəzliyi var, hansı ki, baxın, artikl və a da əvəzliyinin birləşməsidir.
sayıla bilən tək isimlə bu işlənir. Amma sayıla bilməyən isimlə bu əvəzlik işlənə bilmir. Sayılan ismin qarşısına rəqəm işlənə bilər. Sayıla bilməyənin qarşısında rəqəm işlənə bilməz yazıbdır. Sadəcə bəzi istisnalarımız var. Məsələn, necə? I had 2 coffees today deyəndə, burada 2 coffees əslində 2 kofe yox, 2 fincan kofeyi nəzərdə tuturuq deyə burada cəmlənə bilər. Bir də belə ola bilər ki, this is my second coffee today. Bugün bu mənim ikinci kofemdir. Yəni ikinci fincanım da artıq içirəm. Bu mənada sayıla bilməyən isimlər də cəmlənə bilər. Bunu kontekst daxilində baxacaqsınız, tamam mı? Bir də gəldik, quantifier deyə bizim bir mövzumuz olacaq. Ayrıca video çəkəcəm ona. Quantifier miqdar bildirən sözdür. 3 kateqoriyası var. Birinci kateqoriya ancaq işlənir sayıla bilənlərlə. İkinci kateqoriya işlənir sayıla bilməyənlərlə. Üçüncü kateqoriya hər ikisi ilə işlənə bilənlərdir. Many, few, a number of, the number of, several bunlar ancaq işlənir sayıla bilməyəndə. Əlbəttə ki, müəyyən miqdar bildirirsə, ondan sonra gələn isim cəmlənməlidir, düzdürmü? Little, much. Bunlar işlənir sayıla bilməyənlə. Bir də var a lot of, lots of, plenty of. Bunlar isə işlənir hər ikisi ilə. Həm sayıla bilən, həm sayıla bilməyənlə işlənir. Sayıla bilməyənlə işlənirsə, ondan sayıla bilənlə, üzr istəyirəm, işlənirsə, ondan sonra gələn isim cəmlənməlidir. Çünki çox, artıq birdən artıq əşyadan söhbət gedir, düzdürmü? Some, any, no əvəzlikləri də həm sayıla bilən, həm sayıla bilməyən isimlərlə işlənir. İndi növbəti qeydimizə baxacağıq burada. Sayıla bilən tək isimlər tək başına istifadə oluna bilməz. Onlardan əvvəl mütləq təyinləyici söz işlənməlidir. Bu təyinləyici söz determine adlanır ingilis dilində. Ya article, ya yiyəli əvəzliyi, ya işarə əvəzliyi işlənə bilər, işlənir. Amma burada yəni bu mütləq qayda deyil. Tamam, bu qaydadan istisnalarımız da var. Məsələn, ümumi anlayış ifadə etdikdə knowledge is power deyirik, proverbdir, düzdürmü bu? Ən çox ədəbi dildə bu belə olur. Ümumi anlayışdan söhbət getdikdə onun qarşısına artikel işlənməyə də bilər. Bilik gücdür deyirəm. Ümumi şəkildə danışıram. Dil biliyindən, kompüter biliyindən və yaxud da nəsə başqa bir şeydən danışmıram. Ümumilikdə danışıram. Ona görə də onun qarşısında artikel işlətmirəm. Amma bu istisnalar qaydanı pozmur. Sadəcə bunu mütləq doğru kimi qəbul etməyin. Sayıla bilən tək isimlərdən fərqli olaraq cəm isimlər tək işlənə bilər. Burada artiklı da vurğulayıbdı. Bunu artikl keçəndə deyəcəyik, geniş şəkildə danışacağıq. Sadəcə burada da bunu vurğulayıb ki, qeyri-müəyyənli artiklımızın 2 forması var, an. Və bunların işlənməsi ondan sonraki sözün başladığı hərfdən deyil, səsdən asılıdır. Baxın, nə olsun söz hərflə başlayır. Səslə tələffüz olunur. Avvə. Ona görə ən işlətilmişdir. Burada it hərflə başlaya bilər, amma samit səslə tələffüz edirik. University. Ona görə də mən işlədim. A university. Tamam. Əvəzliyi də sonra vurğulayarıq. Bu qədər sizin beyninizi yormağa gərək yoxdur. Bir də burada nə var? Biz dedik ki, sayıla bilməyən artiklla işlənmir. Amma qarşısında artikl görürsünüz. Bu niyədir? Çünki buradakı söz artıq ismi birləşmənin tərkibində təyin kimi çıxış edir. Söhbət mebel mağazasından gedir. Mebeldən yox. Burada daşıyıcı sözümüz, əsas sözümüz mağazadır. Mağazada sayıla bilən təkdir deyə o artikl qəbul edir. Və onun artiklı təyinin qarşısında işlənir. Girl, a nice girl. Artikl həmişə keçir təyinin önünə. Amma hələ də ismə aiddir. Ona görə də bu ismi birləşməyin qarşısında artikl işlənməsi sizi çaşdırmasın. Sayılmayan isimləri tək xatırlamaq çətin olar deyə burada sizin üçün kateqoriyalaşdırıbdır. Necə yadınızda saxlaya bilərsiniz? Maye halında olanlar, qaz halında olanlar, hissəcikləri kiçik olanlar, duzdur, pesokdur, şəkərdir, üzr istəyirəm, qumdur, bu kimi sözlər, metallar, materiallar, ingrediyentlər, yeməklər, bunlar sayıla bilmir. Təbiət hadisələridir, ümumi məna daşıyan bəzi isimlər, yəni luggage, money, furniture, traffic, fruit. Bunlar sayılmır. Amma bu ümumi məna daşıyır, düzdürmü? Amma həmin sinifə aid olan tək-tək isimlər sayıla bilir. Məsələn, furniture sayılmasa da biz table, chair, sofa bunları sayırıq. Pul sayılmasa da minutes, dollars, pul vahidlərini sayırıq. İdman oyunları, elm və fənn adları sayılmır.
Baxmayaraq ki, mathematics, phonetics, onların sonu S-də bitir. Bunlar cəm deyil, sayıla bilmir. Fəaliyyətlər gerund, yuxarıda gerundu vurğulamışdım. Bu feilin şəxssiz formasından biridir. İsmin bəzi xüsusiyyətlərini daşısa da, tam xüsusiyyətlərini daşımır, yəni cəmlənə bilmir. Xəstəliklər sayılmır. Burada meselsa diqqət edin. Ən çox testlərdə düşən sözlərdən biridir. Sonu ES-də düşür, bitir deyə uşaqları çaşdırmaq asandır. Yadınızda saxlayın, o təkdir. Cəmlənmir. Dillər cəmlənmir. Mücərrəd isimlər cəmlənmir, amma burada bir neçə istisnamız var. Idea, impression, problem, awe, hope, wish, dream. Bunlar sayılır. Bu istisnaları yadınızda saxlamanız, öyrənməniz vacibdir ki, çaşdırmayasınız. Kateqoriyalardan bu qədər. Yaxşı, sayıla bilməyən ismi saymadım. Bəs mən onun haqqında necə danışım, nə qədər olduğunu nətər göstərim desəz, bunun üçün xüsusi ölçü vahidlərimiz var. Bir dilim, bir səbət, bir çəllək, bir fincan, bir litr və yaxud da ki, bir şüşə. Bu kimi sözlərimiz var ki, sayılmayan isimləri, belə deyim də, miqdarını kömək edir bizə göstərməyə. Bunlar sayıla bilməyənlə işlənsə də, özləri sayıla bilir. A slice of, two slices of. Bunların qarşısında miqdar sayı gördüksə, onlar cəmlənməlidir. Article yoxsa cəm şəkildə işlənməlidir. Slices of, tamam mı? Glasses of, pieces of, bottles of. Bunların tərcüməsində bilmək lazımdır. Niyə? Durub a bottle of bread işlətməyəsiz deyə. Bir butulka, bir şüşə çörək işlətməyəsiz deyə və yaxud da testdə belə bir nüansla qarşılaşsaz, belə bir halla qarşılaşsaz, onun səhv olduğunu ayırd edə biləsiz deyə bunların tərcüməsini bilmək vacibdir. Son olaraq burada nə var? Bizim bəzi isimlərimiz var ki, hansı ki amonimdir və onların iki mənası var. Bir mənası sayılır, bir mənası sayılmır. Bunları da bilmək vacibdir. Söz kimi verək. Amma bunlar kontekst daxilində sayılıb sayılmadığını biz fərqləndirə bilirik. Məsələn, glass. Şüşə mənasını sayılmır, stəkan mənasını sayılır. Hansı mənanı daşıdığını necə biləcəm? İşləndiyi cümləyə baxacam. The glass of the window is new. Pəncərənin şüşəsi yenidir. Artıq burada pəncərənin stəkanından söhbət gedə bilməz, düzdürmü? Bu şəkildə. İndi bunların tərcümələrini özünüz də baxarsınız. Əgər kitabınız yoxdursa, screen edə bilərsiniz. Room, boş yer mənasında sayılmır, otaq kimi sayılır. Burada məsələn var fish, lamb, chicken. Bunlar yeyinti, yəni ət kimi sayılmır, amma heyvan kimi sayılır. Sayılan sayılmayan isimlərdən bu qədər. Hər birini dənə-dənə vurğulayıb videonu uzatmıram, özünüz oxuyarsınız. Hər hansı bir sualınız, təklifiniz, iradınız ola bilər, insanın hamısının səhvi ola bilər. Varsa, zəhmət olmasa rəylər bölməsində qeyd edərsiniz, hamısını oxuyacağından əmin ola bilərsiniz. Digər videoda isimlərin cəminə və yəlik halına toxunacaq. Bugünlük bu qədər. Ümid edirəm ki, sizin üçün faydalı məlumat oldu. Dinlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun.